Sen biz onu aktarırız. Tapırıq gül tacımız. Uşağımın başına ne oyun getirdi? Menden xəbərsiz geldim gördüm apres eləyib. Saat 11'in yarısında gelip çıxıb çölə. Demişim ki gəlin nətərdir deyib yaxşıdır. 11'in yarısında mənə deyir gedib və gəlin lap yaxşıdır. Ümumiyyətlə qızı usulda öldürə bilər. Yalandan aparıb qoyublar palataya ki özlərini suğurta eləsinlər, güablar, hər bir şey eləyirlər, əlləri heç nə çatmır. Əməliyyatla həkim məni orada qoyub, mən orada ola ola gülta çəkin maşından minib, qaçıb çıxıb gedib yoldaşının maşınına, ağ maşındır. Gültac doktor öldürdü bizim uşağımızı. Gültac doktor. Sabirabad rayonunun merkezi xəstəxanasının qlav vrachı pul alır. Savadsızdan hamısını işe götürür. Bəli, Gültac öldürür ve gizlenir. Dünənlə biz onu axtarırıq. Tapırıq Gültacımız. Bizə Gültac lazımdır ki o gelsin çıxsın ortaya ve desin ki bəli benim günahımdır. Biz onun həbsi olunmağını istəyirik. Həbsi olunmağını istəyirəm. Mənim bacımın balasının qatili qlavraç və onun səviyyəsiz, savadsız həkimləridir. Sevda. Mən qızım. Olan qopanı deyil. O evladımın olan qopanımı. Burada həkim adı nədir? Gülçaz doktor. Hamiləsində demirlər. Hamiləsində bilmirəm nədir. Ah, saldı içəri. Uşağımın başına nə oyun gətirdi. Məndən xəbərsiz gəldim gördüm apres eləyib. Anası mənə nə deməmiş. Axırda da uşağımın ölüsün verdi əlimə. Sağlam, mən uşağımda heç bir problem yox idi. Nə böyrəyində, nə qaraciğərində, bir dənə nə eləcə uşağımı apardı içəri o elədi. Gültac doktor. Mənim öyümü yıxan oldu, çırağımı söndürən oldu. Özə deyir ki, uşağın böyrəyində problem varmış, qaraciğərində problem varmış. Heç bir yalan, heç müdafiə eləmədən ölür ki, özün. Üçüncü uşağıdır bu. İki uşağına salamat oldu, bunda nəsə oldu? Hamısın, mənim balamın yön, özümün yön yıxan o gültac da oldu. Zamanova tacirə. Dünən səhər-səhər saat 7-də gəlimiz hansı tutub. Gətirmişəm xəstəxanaya. Salmışam içəri, həkim baxıb. Deyib, yaxşı doğuş olacaq. Çıxardım gəlini bir saatdan sonra usula. Gəlin yatıb. Gəlin və deyib ki, gəlin yatıb. Saat 11-in yarısında gəlib çıxıb çölə. Demişəm ki, gəlin nətərdir? Deyib, yaxşıdır. 11-in yarısında mənə deyir, gedib və gəlin lap yaxşıdır. Demek gəlin qanaxmadan gedirmiş gəlin. Gördüm ki həkim çıxdı küçəyə, şeyə çölə. Usulda. Hə. Gəlin biz evə ondan sonra da çıxdı getdi evə. Nə bilək biz? Biz evə gedəndən sonra saat 2-nin yarısı idi. Gəlinin yoldaşı zəng elədi. Bura ki gəlinə zəng çalınan götürülməyir telefon. Hə. Buradan gəldilər, öyrəndilər, dedilər gəlin qanaxmadan apresə girir. Bizə deməmiş.
Heç zat demeyiblər bizə. Gəldik, gördük, gəlinimizi salvara rapirisə. Açım özü də. Özü də yoxdur. İndi tap verib, Gültac doktor. Mənim evimi yıxan Gültac doktordur. Adam öldürmə rayonu. Muy doğuzura bilməyəsən, dilin apresinə götürürəm. Demədim ya, heç nə. İki uşaq doğub. Üçüncüdür baba. Aparada da aparmışam, həkimə də getmişəm. Tərtəmizdə gəlin idi. Nuride, nənəsiyəm, Qarayeva. Sağlam uşaqdır, 24 yaşı var. Heç bir problemlə uşaq gətirməyib dünyaya. Hətta belə heç qanında mikrob da olmayıb bu gəlinin. Safsim, üçüncü hamiləliyində də bütün aparatlardan kesilib, əllərimizdə kağız var. Uzuların normal uşaq olub. Əgər bunun bir problemi olsaydı, bu uzu deyərdə, hətta axşam da gəldilər, uzuya saldılar. Özlərin sığorta eləməkdən sarı, uşağa xəstəlik adı qoyurlar ki, qaraciyyara problemlidir, zəhərlənmə verir. O adına ancaq uşağı özləri, hətta belə var, ümumiyyətlə qızı ustolda öldürə bilər. Yalandan aparıb qoyublar palatiyaya ki, özlərin suğorta eləsinlər, qoyublar, hər bir şey eləyirlər, əlləri heçinə çatmayır. Ya, dünən gün ortadandan bəri bizim ölmüş uşağımızı saxlayıblar burada. Bütün hamımız gecənin səhərə qədər burada axşamlamışıq, indi bu deyə qədər səhər açılanda yalan yerə veriblər. Bizə alladırlar ki, Bakıdan həkim gətirdi, Hacqabıldan gətirdi, heç kim də gəlməyib bura. Özləri yalandan çəkiliş eləyirdilər, video alırlar, nə mən köçürdülər sistemlərin şəklini çəkilər ki, biz əlimizdən gələni eləyirik, mı sağalda bilmirik. Onların hamısı yalandır, uşaq stolda ölüb. Doğuş zamanı uşağı öldürdülər. Hətta bilmirik, içərisin əziblər. Zəhərlənmə verdi qanına. Bu uşaq sağlam uşaqdır. Bu uşağın qara ciyəri xəstədir, ağ ciyəri xəstədir. Ürəyi hamısı sağlam bir uşaqdır. Hətta elə olub ki, on qaynatası deyib ki, bu gəlin əziyyətə salmayıb. Hətta bu uşağın bir dənə heç mikrobu da olmayıb. İndi nə səbəbdən, nəyə görə? Uşağa gücləri çatmıyırdı, deyərdilər, aparardıq Bakıya, Şirvana, əməliyyata götürərdilər. Nə səbəbdən, yəni xəbəri olmadan yalan yerə bu uşağa əməliyyat eləyiblər. Heç bilmirik ki, əməliyyat nədən olub. Nəyə görə əməliyyatı göstərmirlər ki, yaxşı, əməliyyatdan çıxan dərd budur. Bircə dənə uşaqdır, nə bacısı var, nə qardaşı. Atası da burada yaşamayır. Zamanov Cəmal Ağaşərim oğlu, Balakənd, Sabirabad rayonunun Balakənd kəndi. Dünənləri saat 6 yaşdəmiş, yoldaşımın sancısı tutub, sağ salamat yoldaşımı gətirmişəm bura, Sabirabad rayonunun xəstəxanasına. Saat 8-də qalmış, yoldaşımın uşağı olub, saat 10-a işləmiş. Xəstəxanaya girmişik ki, uşaq necədir, ana necədir, həkim bizlə danışıb, deyib ki, uşaq da yaxşıdır, ana da yaxşıdır. Və bizə deyib ki, bu günləri gedin, birinci gün, həftənin birinci günü gələrsiniz. Mən yoldaşıma telefon vermişəm ki, anama telefon vermişəm ki, versin yoldaşımdan danışaq. Mənə telefon, yoldaşımdan telefondan danışdırmayıb, bir də ki, Gültac həkim klinika, həmin mən yoldaşımı əməliyyat edən həkim. Məni orada qoyub, mən orada ola-ola, Gültac həkim maşından minib, qaçıb çıxıb gedib, yoldaşının maşında, ağ maşındır, qaçıb çıxıb gedib, mən Gültac həkimi dünənləri saat 11-dən gəzirəm, Gültac həkimi tapa bilmirəm. Kimə deyirəm, deyir ki, bilmir yuxardadır. Mən uşağımı, mən ailəmi, yoldaşımı öldürən Gültac həkimdir. Xahiş edirəm, Sabirabad rayonunun xəstəxanasına nəzarət olunsun. Sabirabad rayonunun xəstəxanası bazardır. Bu günləri tezdən getmişəm. Uşağı görmək istəyirəm, həkimlər mənə deyir ki, uşaq burada yoxdur. Bir saatdan sonra yuxarıdan kimsə olaraq həkim zəng edir ki, bəs valideyn uşağı görmək istəyir, niyə görə deyirsiniz, o uşağı yoxdur? Uşağı tapırlar, mənə görüşdürürlər. Bunların xəbərləri yoxdur ki, bu ana uşağı doğub, hara qoyub, hardadır. Bunlar nağarlar, sözlər də bilmirlər.